Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Dünyanın ən böyük onlayn ensiklopediyası olan Wikipedia'nın yaradan Larry Sanger YouTube'da qonaq olduğu bir verilişdə etirafları ilə diqqət çəkib. Sanger Wikipedia'daki məlumatların artıq əvvəlki kimi etibarlı olmadığını bildirib. Platformada bir çox mövzuda olan məlumatları manipulyasiya etmək üçün istifadə edildiyini bildirən Larry vəziyyətin ciddiliyinə diqqət çəkərək deyir ki, hansısa məlumatda kimisə söylədiklərinin əks olunması üçün pərdə arxasında mürəkkəb oyun oynanılır. Wikipedia'nın yaradıcısı böyük şirkətlərin və siyasi liderlərin onlayn ensiklopediyada yerləşdirilmiş məlumatları müdaxilə etmək üçün nümayəndələrinin olduğunu açıqlayıb. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.